Qiymətində 5000 AZN endirim olunmuş möhtəşəm həyət evimizin təqdimatındayam. Dəyərli izləyicilərimiz, tam Yeni Bakı yaşayış massivinin yaxınlığında 3 sotda inşa olunmuş 4 otaqdan ibarət mini villa deyərdim. Çünki əsl, yəni Mərdəkan o tərəflərdə olan ümumiyyətlə, yəni tikili vid baxımından olan evlərin tam formasıdır. Dəyərli izləyicilərimiz, qiymətində tam 5000 AZN endirim olunub. Həyətyanı sahəsini sizlərə göstərim. 3 sotda inşa olunub, rahat şəkildə 5-6 avtomobil daxil ola bilir. Dəyərli izləyicilərimiz, qiymət irəliləyən dəqiqələrdə sizə vurğulayacağam və onu vurğulayım ki, evimizin daxili xaricindən də daha gözəldir. Çünki çox keyfiyyətli materiallardan istifadə olunub təmir zamanı. Hündür kürsüyə malikdir, fikir verirsinizsə, zirzəmi hissəsində rahat şəkildə hərəkət mövcuddur dəyərli izləyicilərimiz. Bax, belə işıqlanma sistemi də var. Onu vurğulayım ki, qiyməti 5000 AZN endirilib. Sahibi tərəfindən 5000 AZN endirilib və yekun qiymət 139.000 AZN-dir. Real alıcılarımıza endirimlər də olunacaq. Vaxtınızı çox almadan keçid eləyirəm. Bax, belə bir gördüyünüz kimi veranda hissəsi var. Yəni balkondan, mətbəxdən birbaşa balkona keçid də var dəyərli izləyicilərimiz. Daxili təqdimatı sizlərə təqdim eləyim və möhtəşəm təmir. Dəyərli izləyicilərimiz, əmlak bazarında hal-hazırda bu qiymətə belə təmirə malik evimiz yoxdur. Qiymət 139.000 AZN gördüyünüz kimi. Dəhlizimiz, mətbəximiz isti döşəmə ilə təchiz olunub, tam kupçalıdır. Tam kupçadır. Belə bir gözəl dizayna malik qonaq otağımız var. Fikir verirsinizsə, çox möhtəşəmdir. Yerdən pəncərələri ayrı gözəllik verir. Dartma tavan hissəsi fikir verirsinizsə, çox gözəl işləmələrdir. Hər iki tərəfdə də dəyərli izləyicilərimiz. Gördüyünüz əşyalar nə ki görürsünüz, hamısı da qalacaq dəyərli izləyicilərimiz. Hal-hazırda mətbəx mebelinə qədər də görürsünüzsə, tam təchizatdır. Və bu hissədən birbaşa, yəni veranda hissəmizə keçid mövcuddur dəyərli izləyicilərimiz. Pərdəsi belə asılıb, mətbəx mebeli, qazı, aspiratoru, hər bir şeylə təchiz olunub. Kifayət qədər keyfiyyətli qapılarımız da var dəyərli izləyicilərimiz. Vaxtınızı çox almadan keçid edib yataq otaqlarını sizlərə göstərəcəm. Hər bir yataq otağımızın pəncərəsi öz həyətyanı sahəsinə baxır. Fikir verirsinizsə dəyərli izləyicilərimiz, çox gözəl təmir olunub, şəxsi istifadə üçün təmir olunub, lakin sahibi satmaq qərarına gəlib. İnşallah da real alıcısına qismət olar. Yataq otaqlarının ölçüləri kifayət qədər genişliyə malikdir dəyərli izləyicilərimiz. Evimiz 5000 endirimlə 139.000 AZN endirilib. Real alıcılarımıza hələ də bu son deyil, yəni qiymətdə endirimlər olunacaq dəyərli izləyicilərimiz. Bu da bizim sanitar qovşağımız. Sanitar qovşağımızı fikir verirsinizsə, çox gözəl, həqiqətən də çox gözəl təmir olunub. Abşeron rayonu Masazır qəsəbəsi Yeni Bakı yaşayış massivinin tam yaxınlığında, 517 nömrəli avtobusun tam yaxınlığında evimiz 5000 AZN endirimlə həyata keçirilir satışı. Qiymət 139.000, əlaqə nömrələri profildə qeyd olunub. Xatırlatmaq üçün deyim ki, 050 070 703 00 33. Sona qədər izlədiyiniz üçün hər birinizə təşəkkürümüzü bildiririk.